Atam könü olarak yazılıb, Rəşid Ateş nəticəsində bombalanan dağılmış məktəbin altında qalan insanlara kömək edərsə ödərkən şəhid olub. Kanalımıza müraciət edən Fatimə Zəhra Əmrahova deyir ki, onun atası Elnur Əmrahov Ukraynada raket ateşine məruz qalan məktəbdə dağıntılar altında qalan şəxsləri xilas edərkən şəhid olub. Lakin hələ də nəşi Azərbaycana göndərilməyib. O kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək atasının Azərbaycana gətirilməsini və burada dəfn edilməsinə şərait yaradılmasını xahiş edir. Daha ətraflı video sujetdə. Sizə müraciət edib bildirirəm ki, biz Ukraynanın Çernikov şəhərində yaşayan atam Əmrahov Elnur Ziyadın oğlundan fevral ayının 25-də xəbər ala bilmirdik. Mart ayının 5-də bizə orada yaşayan atamın dostları tərəfindən bildirildi ki, atam könü olaraq yazılıb. 3-4 mart tarixində Rəşid Ateş nəticəsində bombalanan dağılmış məktəbin altında qalan insanlara kömək edərsə ödərkən şəhid olub. Bizə bu barədə şəkillər göndərildi və atamın hal-hazırda Çernikov morqunda olduğu deyildi. Biz atamın nəşinin Azərbaycana gətirilməsini və burada dəfn olmağını istəyirik. Bu hadisə barədə müxtəlif kanallarda göstərilib. Ancaq atamın orada olduğu deyilmir. Sizdən xahiş edirəm ki, bu xəbəri işıqlandırasınız. Öncə təşəkkürlər.